Alimlərin fikrincə insan yaddaşı əzəldən elə qurulub ki, keçmişi unuda bilmir. Bu vəziyyət yəqin ki, hamıya tanışdır. Heç nə olmamış kimi öz işinizlə məşğul olursunuz və birdən beyninizdə uzaq keçmişdə baş verən xoş və ya xoşa gəlməz bir hiss keçir. Bu hiss sizi bir müddət buraxmır. Avstriyanın Dikin Universitetinin klinik psixoloqu David Konholfordun sözlərinə görə bu hisslər beyində qismən üst-üstə düşən eyni məlumat parçalarını öz aralarında paylaşan neyron şəbəkələri vasitəsilə yaranır. Bütüncə. Xatirələr ağlımıza necə gəlir? Keçmişi xatırlamağın iki yolu var. Birinci qəsdən və məqsədli şəkildə keçmişi xatırlamaqdır. Ötən yaxın günlərdə nə etdiyimizi xatırlamaq üçün şuurlu şəkildə beynimizi qarışdırırıq. İkinci isə heç gözləmədiyiniz zaman xatirələr kortəbi olaraq şuurda canlanır. Mütəxəssislər hesab edirlər ki, bu fenomen qismən də olsa xatirələrin bir-biri ilə əlaqəsi ilə bağlıdır. İkinci Nə üçün pis xatirələr mənfi emosiyalar oyadır? Məsələ burasındadır ki, təkamül və təbii seçilmə bizi xoşa gəlməz hallardan, təhlükəli vəziyyətlərdən və özümüz haqqında mənfi təsəvvürlərdən qaçmağa sövq edir. 3. Nə üçün bəzi insanlar daha tez-tez keçmişdən əziyyət çəkirlər? Depressiya kimi bəzi psixipozğunluqlarda insanlar tez-tez mənfi emosiyalarla əlaqəli bir şeyi xatırlayırlar stelik onların eyni zamanda yaşadıkları hisslər, davranışlarına görə utanmaq, özündən narazılıq, tam uğursuzluq hissi o qədər güclüdür ki, təqsib edilməz faktlara çevrilir. Psixi pozğunluqlarda çox fikirləşməyə meyl var. Keçmiş mənfi təcrübələr üzərində dayanmaq, kimin nə dediyini, kimin necə davrandığını, o zaman və indi bu barədə necə hiss etdiyinizi və s. çox götür-qoy edirlər. 4-cü. Keçmiş səhvlərdən əziyyət çəkməyi dayandırmaq olar mı? Yaxşı xəbər budur ki, xatirələri dəyişmək mümkündür. Nə isə xatırladığımız zaman yaddaşda üzə çıxanlar üzərində işləyə və keçmişdə baş verənlərlə bağlı düşüncələrimizi, hisslərimizi və qiymətləndirmələrimizi dəyişə bilərik. Və sonda kanala abunə olmağı unutmayın.